Meysam Tammar İranlıdır. Xurma satıymış. Meysam Tammarı Ubeydullah ibn Ziyad əleyhillərini öldürübdü. Çünkü istedi Kərbəlaya gələdi. Tirmədiydi, gələ bilmədi Kərbəlaya. Meysam Tammar. Şuğlu nəmən idi? Xurma satıydı. Amma elmi ilahi var idi. Bir dənə bu qul idi. Bunu Həzrəti Əmirul Müminin Kufiyə gedəndən açdı. Aldı, azad elədi. Əmirul Müminindən gecə günüz əl çəkmədi. Doyma həqiqətdən. Gecə 4 ildə bir məqama çatdı. 4 ildə. 40 il əliyini görənlər çatmadı. Çünki tanımadı əli kimdir. 4 ildə bu kişi bir məqamat apardı. Özü nəql eləyir. Deyir, getdim Əmirul Müminin yerində əyləşməyə, Kufədə. Həzrət buyurdu ki, bu xurma qoymuşdu satmağa. Həzrət Əmir, xurma. Bağından xurma. O da bu dünyanı uzrat Allah'dan. Dünyanın məhəbbəti, dünya ilə məhəbbəti Allah cəmləşər. Ma cəaləllahu lirəcunin min qəlbəyni fi cufi. Allah iki qəlb sənə verməyib, iki can, ruh sənə verməyib, iki dənə məhbubun ola. Bir məhbub, bir hop, bir məhəbbət. O da Allahın özünə, əhl-i beytin özünə. Allahın oğliyalarına. Deyir ki, etdim Hazret dedi ki, mənə Meysam, mənim yerimdə bu dükanda əyləş, mənim işim vardı hökumətdə, gərək gedəm idariyə, bir müşkülat var, onu həll eləyəm, ondan gələm. Dükanda əyləşməyə. Meysam deyir ki, getdim, bir nəfər gəldi, məndən nə qədər xurma aldı, apardı. Pul da verdi mənə, oza dirhəm dinar da, o bundan. Həzrət gəldi, baxdı, Meysam, bu dirhəm dinar təqəllübüdür. Qullabıdır, düz döyür. Mən dedi, pəşiman oldum. Pəşiman oldum. Dedim, pəşiman oldum Allah. Ağa, nə, mən zərər vurdum sənə. Dedim, Meysam, nigaran olmayə. Aparacaq xurmalar ağzında zəhr olacaq. Şirin xurma olacaq, zəhr. Ələn qaytarıb gətirəcək. Gələcək xurmanı qaytarıb gətirəcək. Bir də gördüm o tərəf xurmanı gətirəyə əlində. Gəl, ağa, bu acı xurmanı mənə nəyə veribsən? Həzrət aldı, fırın qoydu qabağına. Dedi, tab bu fırından istəyirsən, xurma alasan, bilginən şirin xurma yemeyəcəksən. Acı olacaq. Acı olacaq. Meysama sır verib.